Anım mərasimində əvvəlcə şəhidin məzarı ziyarət olunub və ruhuna dualar oxunub, sonra dövlət himni səsləndirilib və torpaqlarımızın bütövlüyü uğrunda canını fəda edən vətən oğullarımızın xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Tədbirdə Göyçay rayon icra hakimiyyətinin başçısı Natiq Ağayev, şəhidin ailə üzvləri və ictimaiyyət nümayəndələri iştirak edib. Tədbirdə çıxış edənlər şəhid Bayram Orucovun necə qoçaq, igid, cəsur, elə obaya bağlı oğlu olduğunu deyiblər. Bundan başqa şəhidin bir vaxtlar təhsil aldığı Avpod kənd tam orta məktəbində sinif otaqları arından birinə şəhidin adı verilib. Tədbirdə şəhidin ailə üzvləri onlara göstərilən diqqət və qayğıya görə dövlət başçısına öz minnətdarlıqlarını bildiriblər. Qeyd edək ki, şəhid Bayram Çərkəzoğlu Orucov 2001-ci ildə Göyçayın Avpod kəndində anadan olub. 2020-ci ilin sentyabr ayında ölkəmizdə 2-ci Qarabağ müharibəsi başlananda o da könüllü olaraq bütün igid və cəsur Azərbaycan oğulları kimi cəbhəyə yola düşür və qızğın döyüşlərə qatılır. Beləcə Bayram cəbhənin müxtəlif istiqamətlərində, o cümlədən Qubadlı və Cəbrayıl rayonları istiqamətindən döyüşə qatılır və düşmənin xeyli sayda canlı qüvvəsini və texnikasını məhv olunmasında əvəzsiz xidmətlər göstərir. Onun son döyüşü Qubadlı rayonu istiqamətdə olur və Bayram həmin döyüşdə qəhrəmancasına şəhidlik zirvəsini ucalır. Aha. Başlayandan sonra Cəbrailə. Oradan da Qubadlıya gedib. Qubadlı uğrunda gedən döyüşlərdir. 17 oktyabrın 17-si zəng elədi. Bir kəlmə, mama, özünüzə müğayət olun, sağ olun, mən getdim. Hansı istiqamətlərdə şəhid olub? Bayram Orucov ölümündən sonra ölkə başçısının sərəncamları ilə vətən uğrunda cəsur döyüşçü Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə medalları ilə təltif olunub. Aqil Əsədov, Elgiz Abdurrahmanlı, Dünya TV.